Netflix'ten Ha. bütün herkes tamamlıyor. Hal-hazırda Kubadılar. İnşallah qabağa doğru gedirik. Böyük Vətən müharibəsində qəhrəmanlıqları ilə dastan yazan igidlərimizi sizə tanıtmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız 1992-ci ildə Cəlləbad rayonunun Fərəcullalı kəndində dünyaya göz açmış Hüseynli Ədalət Sadət oğludur. Ədalət 2-ci Qarabağ müharibəsi başlayandan 2 gün sonra, sentyabrın 29-unda Qarabağı azad eləmək üçün könüllü şəkildə cəbhəyə yollanır. O, hərbi yolla geri qaytardığımız bütün rayonların azad edilməsində böyük şücaət göstərir. Son ana qədər döyüşən Ədalət dəfələrlə yaralanmasına baxmayaraq, düşməndən qisas almaq üçün yenidən cəbhəyə qayıdır. Noyabrın 8-də Qubadlıda döyüş yoldaşlarını xilas eləmək istəyərkən qarnından ağır qəlpə yarası alır. Ədalət dekabrın 21-də əbədiyyətə qovuşur. O, doğulduğu Fərəcullalı kəndində torpağa tapşırılıb. Məzarın nurlu olsun vətən oğlu, şəhadətin mübarək. Vətən, vətən sağ olsun.